Səid Talıboğlu, ehtiyatda olan gizir. 1991-ci ildə yardımlarına Arız kəndində anadan olmuşam. 2009-2011-ci illərdə həqiqəbri xidmətimi Sərhəd Qoşunlu Ensali Hərbi hissəsində keçmişəm. 2012-2014-cü illərdə 1-ci Ordu Korpusunun Ensali Hərbi hissəsində gizir rütbəsi ilə tam komandir müavini vəzifələrində 2014-cü ildən 2020-ci ilin yanvar ayına kimi Sənətli Qüvvələrin Ensali Hərbi hissəsində tam komandir müavini vəzifələrində işləmişəm. Könüllü olarak sentyabrın 27-si hərbi komissarlığa gedərək döyüşə yollandım. Oktyabrın 12-sinə kimi Murodov istiqamətində gedən döyüşlərdə təminatın çatdırılması, Afqa mövqeylərin gücləndirilməsində iştirak etdik. Oktyabrın 12-sindən sonra komandanın göstərişi əsasında Füzuli rayonunun Qazar kəndi istiqamətində gedən döyüşlərə qoşulmaq üçün yola düşdük. Qazar kəndi döyüşlər getdi. Qazar kəndi döyüşlərdə biz itki vermədik, yaralı vermədik, min şükür. Qazar kəndi azad olunduqdan sonra Pilağardı kəndi istiqamətində gedən döyüşlərə qatılmaq üçün cərh aldıq və o istiqamətdə döyüşlərə qatıldıq. Gecə tapşırıqlarımız gəldi, düşmən arxasına sızıb, yuxarı Veysəlli kəndinin qarşısında yerləşən Uryan Dağ adlı yüksəkliyə ələ keçirtməli idi. İki gün gecə hərəkət edərək həmin dağın ətində yerləşən səngərlərdə yerləşdik. Və artıq ora çatdığımızda biz aşkara çıxmışdıq. Aşkara çıxdığımız üçün də hər tərəfimiz düşmən olduğundan mühasirə şəraiti yaranmışdı. Və bizim pilotsuz aparatların köməyi ilə düşmən mövqeyləri vuruldu və biz yüksəkliyi azad etdik. Yenidən biz irəliləməli idi, kəndi istiqamətində, yuxarı veysində azad olunmalı idi. Bizə məlumat daxil oldu ki, digər bölüklərimizdən məsələn, arxada düşmən qalıb qrup şəklində. Biz 15 nəfərik, deyik, mən deyim, Ələkbirov Ömər idi, Məmmədli Tural idi və digər uşaqlar. Sonra yenidən həmin mövqəyə qayıtmalı olduq. Bizim hərbi hissə komandir müavini Hüseynov Səmədlə. Mövqəyə qayıtdıqdan sonra biz orada qalan bir neçə düşməni məhv etdik və yenidən öz döyüş yoldaşlarımızın yanına gedərək hücum əməliyyatlarına qoşulmaq üçün aşağı düşdü. O müddət ərzində bizi düşmənin drone aparatı mövqelərimizi verir və bizi vururdular. Orada bir nəfər şəxsiyyət yaralandı, Orucu Şamil. Drone vurulduqdan sonra isə məlum oldu ki, bizim qarşı tərəfdə yerləşən bölüyümüzün arxasından erməni yaxınlaşır olaraq rabitə ilə əlaqə saxladım digər əməkdaşlarla ki, bəs orada bir nəfər tam görünmürdü, yəni bizimdir onların da, sadəcə sürünməyi və fırlanmağı görünür. Səfər Orxanla əlaqə saxladım, biraz belə bir adam var orada. Bizimki isə dərhal kömək yerində təxliyə ilə yaralanıbdır. Bizim yoldaş, döyüş yoldaşları həmin yerə gedərkən məlum oldu ki, bizim döyüşçü deyil, ermənidir. Həmin yerdə erməni məhv edildi. O müddətdən sonra biz hərəkət eləməyə başladıq Yuxarı Veysəlli istiqamətində. Yuxarı Veysəlli istiqamətində hərəkət edərsən, yəni mütəmadi minamöt atışlarından onsuz hədəfində idik. Lakin həmin müddət ərzində orada bir yer var. Təpə düşürsən, çuxurdan çıxırsan orada belə dərinlik kimi bir yer, dərə kimi bir yerdir. Oranı keçərkən çox şiddətli minamöt atəşi gəldi və o həmin yerdə bizim 3-cü bölüyün əskəri Qozayev Niftalı şəhid oldu. Biz bir müddət ona yaxınlaşa bilmədik, çünki həmin yeri düşmənin atış silahları da görürdü. Düşmənin atış silahları olan mövqeyləri atışa tutulduqdan sonra biz Qozayev Niftalının oradan götürə bildik. O şəhid olmuşdu və onu bayrağa bükərək hazır vəziyyətə qoyduq, təxliyə hazır vəziyyətdə. O mövqeylərdən sonra Yuxarı Veysəlli ətrafında mövqeyləndik. Biz səhər saat 5-də artıq hücuma keçməliyik, düşmənin əks hücumuna məruz qaldıq həmin gecə. 3-cü bölüyün 6 nəfər şəxsiyyəti yaralandı, ağır yaralandı və onları dərhal təxliyə olunmağı lazım idi. Biz əlaqə saxladıq, təxliyə yerinə yəni bizim əməkdaşlar arxada təxliyə olunan tibb işçiləri artıq oradaydılar, lakin bizim oradakı əməkdaşları ora kimi aparmaq lazım idi. Bunun olaraq, könüllü olaraq mən çıxdım, mənim yanımda İbrahim Mehman bir nəfər əsgər götürdüm, 5-6 nəfər də digər hərbi qulluqçular könüllü olaraq bu 6 yaralı və bir də o şəhidimizi götürərək həmin istiqamətdə hərəkətləməyə başladıq gecə. Maşınla, maşını mən sürürdüm. Uranla. Bizim sağ tərəfimiz düşmən mövqeyləri idi. Biz içəridə idi. Yarıb ortadan içəri getmişdi bizim tabur. Düşməni arxalamaq istəyir, sadəcə aşkara çıxmışdıq deyib. Orada mövqeylənmişdi ki, səhərə yaxın yenidən hücuma keçəcək. Düşmən atışına məruz qaldıq həddindən çox. Maşınımızın qalan təkərləri də sıradan çıxdı, amma lakin yenə ona baxmayaraq biz həmin yaralıları Uryan dağın ətrafında göstərilən, təyin olunan təxliyə yerinə çatdırdıq.
şəhidimiz də təhvil verdi, yaralarımız da təhvil verdi və saat 6-nın yarısı biz yenidən bölüyə yanına çatdıq. Bölüyün yanına çatdıqdan sonra öz bölüyümüzün, bizim bölük komandiri artıq gördünüz, bölük komandiri də təxliyə olunmuşdu həmin müddət ərzində, çünki bölük komandiri də ağır yaralanmışdı. Tabur komandiri məni çağıraraq bölük komandiri vəzifəsini mənə həval elədi. Və acil olaraq döyüş tapşırığına fəaliyyətinə başladıq. Hava tam qaralmamışdı, yuxarı Veysəli istiqamətində. Yuxarı Veysəli istiqamətində bizim üçüncü bölük tam olaraq yuxarı Veysəlilərin ətrafına girmişdi. Lakin ikinci bölük də girmişdi. Bizim bölüyün iki qrupu da girmişdi. Mənim qrupum biraz arxa tərəfdə idi. Sağ tərəfdən yəni düşmən atışı, basqın gələcəyi dəstəkləməyə gözləyir. Həm müddət ərzində bizim digər üç bölüyümüzün üçü də mühasirəyə düşdü. Yəni uşaqlar igidlik göstərərək həmin istiqamətdə biz özümüz bölüyü mühasirədən çıxmaq üçün hücuma keçdik. Və həmin istiqamətdə biz onları məhv etdik. Hüseynov Fərid Şəkir ayından şəhid verdik. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Həm müddətdən biz 2 saat sonra yuxarı Veysəli kəndi azad olundu. Üçüncü bölük orada Veysəli ətrafında mövqələndi. Digər bölüklərimizə göstəriş verildi ki, daha irəli Xocavənd rayonundan çıxan 4 yol deyilən bir atsız 510 yüksəkliyi ora sızmağı gecə şəraitində biz və digər 2 hərbisə vardı. Ümumilikdə sayımız 200-250 civarında. Biz həmin mövqelərə getdik, yerləşdik səhərə yaxınında və səhər açıldığında artıq biz mövqelərə yerləşmişdik, yoru bağlamışdı, amma artıq mühasirədə idik. Şiddətli döyüşlər getdi. Qarşımızda düşmən səngəri vardı. Sayısı hesabsız düşmən əskərləri məhv edildi orada. Və bizim bir əskərimiz ikicəsinə, qəhrəmancasına şəhid oldu Kərimzadə Mirxəyal. Şəhid olduqdan sonra bizim bölük əskərlər daha əsəbi, daha yüksəkliklə hücum edərək həmin mövqeləri ələ keçirtdik. Həmin mövqeydə çoxlu sayda yaralı oldu digər hərbi hissələrdən. Bizim hərbi hissədən mənim öz qrupumdan Əliyev Teymur şəhid oldu. Mən həmin müddətdə kəlləbeyin travması aldım və olduğum yerdən 50 metr aşağı orada çuxur bir hissə vardı, ora düşdüm. Həmin hadisə baş verəndə saat 12 idi. Mən ayılanda səhər açılırdı. Ayıldım ki, ətrafımda bir neçə əskər bir nəfər qarşısında kimisə qoyub ayıltmağa çalışır, qalxdı, yer qışqırır. Sol tərəfdən də erməni qüvvələri bizə sarı hərəkət edir. Mənim sol tərəfim işləmirdi artıq. Yəni, travma nəticəsində və hərəkət eləyəmirdim. Özümü topladım və durdum bu yollaşı götürərək, yerdə olan şəhidə götürərək bir müddət hərəkət etdik. 200-300 metr gedəndən sonra mən də ona dedim ki, gözlə burada, mən gəlirəm. Təpəni açdım o yüzden və gördüm ki, bizim tabur orada mövqeylənib. Digər istiqamət arxalanmışıq. Arxa istiqamətdən düşmən gəlib, orada arxa istiqamət düşməndən döyüş aparırlar. Göstəriş verildi ki, arxaya təminat yeri deyilən yer vardı. Mövqeyi vardı orada yaslan. Ora sarı çəkilməyə başladı. Və o hərəkət edərək ora gəldi. Orada mövqeyləndik. Bizə arxa dəstək gəlir tanklarımız. Mövqeyləndiyimiz yerdə minamət atışı gəldi. Minamət atışı nəticəsində həmin yerdə mən yaralandım yenidən. Bölüyə tərəf hərəkət etmək istəyirdim. Və bir anda gördüm ki, hamı qışqırır bir ağızdan ki, talıb. Yəni nə olduğunu düşünmədim ki, nəsə olur, nəsə baş verir. Mən sağ tərəfdə düşmən qüvvələri vardı. Fikirləşdim ki, onlar gəlir, mövqeyləndim, o tərəfə atış yapamaz yerə uzanmaq istəyirdim. Hə, ışıltı gəldi. Sola döndüyümdə artıq gec idi. Raket mənim istiqamətimi keçmişdi, tanklayan raket. Onun havasından bir yerdə orada bir səngər kimi 20 metr məndən bir qabağa yer vardı. Raket həmin istiqamətə girdi, mən də onun sağ tərəfində. Raketin partlaması yadımdadır və üzümə girən qəlpələr, xırda qəlpələr. Ayıldığımda artıq mən Füzuli hospitalındaydım. Ondan bir neçə gün sonra ayıldım ki, Neftçala Mərkəzi Şəhər Xəstəxanasındayım. Özümə tam gələndə ayın 11-i idi. Mən orada qalmaq istəmirdim. Dəfələrlə müraciət elədim. Mən və mənim yanımda olan digər hərbi qulluqçularımız, eyni hərbiçisində olan bir neçə hərbiçilərimiz eyni xəstəxanadaydıq. Mən, hərbiçisə komandir müavini Səməd və digər hərbi qulluqçu razılığa gəldi ki, biz yəni burada qalmayaq, öz hərbiçisəmizə gedək. Yenidən öz hərbiçisəmizə qayıdıq. Şəmkirdə yerləşən hərbiçisəmizə qayıdıq. Tam sağalmamışdım. Təkcə mən deyil, digərləri də tam sağalmamış, Səməd də. Artıq biz, yəni mənim qıçımda sarğı vardı. Tam belə deyək ki, sol tərəfim tam işləmirdi, sol gözüm tam görmürdü. Belə deyək ki, zədələr artıq qalmışdı, üzüm şişidi.
Artıq müharibə bitsə də, rayonlarımız Azərçul müqaviləsi bağlansa da, digər işğaldan azad olmuş rayonlarda, ərazilərimizdə erməni qruplaşmaları var idi və bunların təmizlənməsi üçün bizim tabur Kəlbəcər rayon istiqamətində hərəkətə başladı. Kəlbəcər rayonunun istiqamətində hərəkət etdik və Kəlbəcər rayonu Çaplı kəndində bir mövqeyləndik. Mənim psixoloji vəziyyətim və bədənimdə olan yaralardan pisləşməsi, əhvalım pisləşməsi nəticəsində təxliyə olundum Kəlbəcər rayonu özünə, Səhra qospitalına, oradan sonra isə Bakı şəhərinə qospitala təxliyə olunduqdan sonra ordu sıralarından yenidən ehtiyata buraxıldım. Yaşa fondunun əlindən müalicə aldım bir müddət. Müalicə aldıqdan sonra, yəni artıq ben 50 dərəcəsinin təyin olunması üçün sənədlərimi toplamağa başladım və işlə təmin olmaq üçün Sosial Müdafiə Nazirliyinə müraciət etdim. Təqribən 10-15 gün ərzində sənədlərimə baxış keçirildi, mənə istiqamət verildi, hansı istiqamətdə getməliyəm, hansı istiqamətdən sənəd toplamalıyam və eyni zamanda 50.000 təyin olunması üçün 3-cü qrup 50 təyin olundum. Prezident təqaüdlərlə təmin olundum. Həmin müddətdən 10 gün keçdikdən sonra ödənişlər təyinatı üzrə mərkəzi filialda işlə təmin olduğum barədə məlumat verildi və həmin idarə edərək başladım öz işimi davam etdirməyə. Biz yenə öz xalqımıza, dövlətimizə xidmət edirik. Pensiya təyinatlarının aparılması, sözlət ödənişlərin təyin edilməsidir. Və yenidən hansı bir hadisə baş verərsə, biz ordu sıralarına qatılmağa hazırıq. Vətənimizin müdafiəsi, xalqın müdafiəsi üçün hər zaman canımızdan, qanımızdan keçməyə hazırıq. Döyüş vaxtı forma geyinibsə, səngərdə forma geyinməyibsə, mülki həyatda işlədiyi işdən asılı olaraq dövlətinə, vətəninə xidmət edir. Yəni, döyüş ruhu bu deməkdir. Yəni, hər zaman vətəninə, dövlətçilik ənənələrinə, xalqına sadiq olur.